Dünya Bankı Azərbaycanda məşğulluğun dəstəklənməsi layihəsi çərçivəsində Azərbaycana 100 milyon ABŞ dolları civarında kredit ayıracaq. Finansas xəbər verir ki, bu barədə qurumun direktorları şurasının ötən gün keçirilən iclasında qərar qəbul olunub. Məlumata görə, kredit 14 illik verilir və ilk 4 il güzəşt müddətidir. Adı çəkilən layihə ilə bağlı fikirlərini bölüşən Dünya Bankının Azərbaycan üzrə ölkə meneceri Navid Həsən Nəqvi deyib ki, bu, Azərbaycan üçün əhəmiyyətli layihədir və cəmiyyətin həssas təbəqələrini əhatə edir. Bu layihə ən çox əmək bazarından kənarda qalanlara kömək etmək, yoxsulluğun azaldılması və daha əhatəli iqtisadi böyümənin təmin edilməsinə yardım göstərəcək. Açıqlamada deyilir ki, layihənin maliyyələşməsinin nəticəsində hər il əlavə olaraq 5000 nəfərin əmək şəraiti yaxşılaşacaq. Azərbaycan özünə məşğulluğun təşviqi ilə əmək haqqının rəsmiləşdirilməsi ilə bağlı maniyələri aradan qaldırmaq əzmindədir. Layihə üzrə rəhbərlərdən olan Madalena Honorati deyib. Onun sözlərinə görə, bu layihə özünə məşğulluq proqramını tamamlayır və bir sıra ölkələrdə sınaqdan keçirilib. Gözlənilir ki, səmərəliliyini və təsirini genişləndirsin.